size geldiğim gibi düşünün. Üçüncü gel bir verişin əziz izləyiciləri. Yenə studiyamızda birlikdəyik. Verilişimizin bugünkü aparıcısı mən Fərad Mehdiyev. Daimi ekspertimiz Şahin Cəfərli. Daimi ekspertimiz Səməd Rəhimli. Və studiyamızın qonağı bugün Vətəndaş Cəmiyyətinin aktiv fəalı Anar Məmmədlidir. Anar bəy, xoş gəlmişsiniz studiyamıza. İzləyicilərimiz onu qeyd etmək istəyirəm ki, iki həftə ölkəmizdə yox idim. Palermo Konvensiyası ilə bağlı bir tədbirdə iştirak etdiyim üçün iki həftə sizinlə birlikdə deyildim. Amma bundan sonra verilişlərimizə davam edəcəyik. Bugün danışmaq istədiyimiz mövzu hər halda əvvəlcə ölkə gündəminə aid olacaqdır və bu çox danışılan media haqqında qanunun təsdiq olunması və bundan sonra nəyin necə olacağına dair olan gözləntilərimizdir. Ha belə qalma-qal şəklində ortaya çıxan keçmiş Prezident Administrasiyası rəhbəri, indi Elmlər Akademiyasının direktoru Ramiz Mehdiyevin açıqlamalarıdır. Həmçinin də dünyada baş verən əsas hadisə Ukrayna krizisinə toxunmaq istəyirik. İlk sözümüzü verəcəm qonağımıza, Anar bəyə. Anar bəyə, bir daha xoş gəlmişsiniz studiyamıza. Çox sağ olun. Media haqqında, qanunun haqqında çox danışdılar. Bəli. Bir çox vətəndaş cəmiyyəti fəalı, jurnalist bunun xüsusilə sosial şəbəkələrdə, sosial medianı daha doğrusu, nəzarət altında saxlamaq üçün atılan bir addım kimi qiymətləndiriblər. Çünki o internet yayımcısı kimi hər halda sözlərdən orada istifadə olunur. Onun da lisensiyalaşdırılmasından bəhs olunur. Ha belə jurnalistlərin dövlət qeydiyyata alınması məsələ burada var ki, bugünə qədər belə bir şey yox idi. Sizin buna dair fikriniz nədən ibarətdir? Həqiqətən bu qanun bu sərt şəkildə istifadə tətbiq olunacaqmı? Yoxsa seçmə hallarda tətbiq olunma ehtimalı var? Yoxsa sizcə bu belə bir şeyə ehtiyatlanmağa ehtiyac yox? Bəli, qanun kifayət qədər əfsuslar olsun ki, tənqid olunsa da, bütün tənqidlərə baxmayaraq Milli Məclisdə qəbul olundu və onun ardınca da Prezident tərəfindən imzalandı. Hal-hazırda qanunla bağlı yalnız mənim bu belə deyək, pozitiv olaraq yanaşdığım məsələ odur ki, bizim çoxsaylı müraciətlər, hüquq müdafiəçilərinin, vətəndaş cəmiyyəti fəallarının və eyni zamanda bəzi beynəlxalq təşkilatların müraciətlərin nəticəsində artıq Avropa Şurası Venesiya Komissiyası qanunun təhlilinlə bağlı Avropa Şurası Parlament Assambleyasının Monitor Komitəsindən aldığı müraciəti dəyərləndirib, dünən web saytlarında da dərc olunmuşdu bu arada və bu məsələ baxılacaqdır. Qanun layihəsi təhlil olunduqdan sonra Venesiya Komissiyasının verəcəyi rəy hər halda Azərbaycan gündəmi üçün, Azərbaycan cəmiyyəti üçün maraqlı olacaq. Çünki biz yerli ekspertlər dəfələrlə o qanun layihəsində nöqsanların olduğunu bildirdik. İfadə azadlığından bağlı, media azadlığından bağlı məhdudlaşdırıcı halların olduğunu bildirdik. Amma bunlar nəzərə alınmadı. Görək, Avropalı ekspertlərin verəcəyi rəydən sonra qanunun tərəfdarları öz fikirlərini dəyişəcəklər. Bu birinci məsələ. İkincisi, qanun təbii ki, orada məhdudlaşdırıcı müddialarla bağlı çox söhbətlər açılıb. Ümumiləşdirib onu deyə bilərəm ki, yəni Azərbaycan hakimiyyəti öz siyasi niyyətini ən cəmiyyət istəmir. Yəni, hər şeyi monopoliyada saxlamaq istəyir. Bunlardan biri də mediadır. Yəni, media təmsilçiləri nəyə görə reyestrdən keçməlidir və nəyə görə onların, redaksiyaların verdiyi, tutalım ki, vəsiqələr yox, o ait vəsiqə ilə hərəkət etməlidir. Bu, Sovet dövrünə qayıdırıq, yoxsa nədir? Yəni, Sovet dövründə vahid vəsiqələr vardı, hər kəs. Yazıcının vəsiqəsi vardı, jurnalistin vəsiqəsi vardı, sağcının vəsiqəsi vardı, nə bilim, bir qadirlər filan, tikinti işçiləri. Bu yəni, nə məntiqdir, nə düşüncədir. Çox yanlış düşüncədir, çox geridə qalmış yanaşmadır mediaya və mənə elə gəlir ki, bu uzun müddət müzakirə olunacaq. Qanun, əlbəttə ki, mediada bu xov kimi nəzərdə tutulub ki, yəni istənilən zaman tətbiq edib... Şahin bəyə əlaqəsi vardır. Demək ki, bundan sonra siz jurnalist sayılmayacaqsınız. Deyəm ki, Şahin. Yəni, qanuna görə mən öz sənədlərimi təqdim eləməliyəm müvafiq icra hakimiyyətinə. Deyəsən, orada belə yazın. Media agentliyi. Agentlik də ərazidir. Media agentliyi təqdim eləməliyəm və onlar baxmalıdırlar, araşdırmalıdırlar. Əgər mənim sənədlərim uyğun gəlirsə, məni jurnalist kimi qeydiyyatdan keçirəcəklər. Yox, uyğun gəlmirsə, deyəcəklər, sən jurnalist deyilsən. Halbuki mən sənədlər lazım olanda. Halbuki mən 1996-cı ildən bəri Azərbaycan mediasında çalışıram və bununla bağlı mənim yəni jurnalist keçmişimdə bir şübhə olmamalıdır əslində. Yəni mənim qeydiyyatdan keçməyimə ehtiyac olmamalıdır. Yəni bu qanunun bu absurd tərəflərindən biri də budur ki, yəni uzun illər mediada çalışan insanlar
yenidən özlərini jurnalist kimi təsdiq elətdirmək üçün dövlətə müraciət eləməlidir. Yəni çox absurd bir məsələdir. Mən o gün bu qanunla bağlı bir xarici diplomat soruşanda fikrim nədir? Mən izah etməyə başladım və birdən sual etdim ki, siz Sovet tarixini yaxşı bilirsiniz, Sovetlər dövrünün. Dedi ki, məlumatınız var. Dedim, orada hüquq pozuntuları, Sovet dövründə repressiyalar, xüsusən də Brejnev dövrü oxumusuz yəqin, dedi, oxumuşum. Dedim, onda Josip Brodsky ilə bağlı bir məşhur olay sizdən bölüşüm. Josip Brodsky təzyiqlərə məruz qalanda, yəni fərqli fikirli, müstəqil fikirli şair olduğu üçün onu Yazıçılar İttifaqından çıxarırlar, işləməyə qoymurlar, heç bir yerdə məlumat dərc olunmur və tərcüməçiliyi ilə məşğul olmağa başlayır. Dolanmalıdır da bu, yaşamalıdır. Amma buna baxmayaraq məhkəmədə onu müftəxorluq maddəsi ilə deməli, islah əmək düşərgəsində göndərlər, sözünə göndərlər və məhkəmədə sübut etmək istəyir ki, mən tərcüməçiyəm. Gördüyüm işlərə görə pul alıram, qonorar alıram. Amma buna deyirlər ki, yox, sən heç bir əmək fəaliyyətlə məşğul olmursan, tüfeyli həyat tərzi sürdüyün üçün, yəni müftəxor həyat tərzi sürdüyün üçün, onun bunun yardımından filanla, yəni yaşadığın üçün biz səni Sovet islah düşərgəsinə görə islah etməliyik. Sosialist əxlaqına zidd fəaliyyət. Bəli. İndi Şahin bəy də təsəvvürə gətirin ki, uzun illər jurnalistikada çalışıb, yəni cəmiyyət onun fikirlərini qəbul edir, amma əlində vəsiqə olmadığı üçün tüfeyli həyat tərzi sürdüyüm. Biz onu tutalım ki, jurnalist hesab etməyəcəyik. Yəni absurddur məncə, çox absurddur. Yanaşmadır. Və biz bunu 2022-ci ildə yanvar ayında müzakirəsini aparırıq. Təsəvvürə gəl, 1974-də olubdur Josip Brodskinin başına gələn olaylar üstündən neçə illər keçib. Əslində bir gözlənti də var idi ki, müəyyən çevrələrdə gözlənti var idi ki, o hər zaman optimist olan çevrələri var axı. Yəni onlar gözləyirdilər ki, prezident bunu təsdiq eləməyəcək. Ən azından bu Avropalıların reaksiyasını gözləyəcək. Venesiya komissiyasının rəyini gözləyəcək, ondan sonra qərarını verəcək. Hətta gecikməli də bəlkə ondan. Bəli, müəyyən bir tərəddüd əslində hiss olundu. Yəni biraz nisbətən gec imzaladı prezident. Bəli, bir aydan çox keçdi. Bəli, yəni o baxımdan bu bir gözləntilər yaranmışdı ki, imzalamayacaq prezident və yaxud da müəyyən dəyişikliklər etmək üçün Milli Məclisə qaytaracaq. Amma imzaladı və ola bilsin, yəni mən tam istisna eləməzdim. Bəlkə də həqiqətən də hansısa bir tərəddüd yaşayıb dövlət başçısı və bəlkə də düşünüb ki, Avropalıların Venesiya komissiyasının müəyyən rəyini nəzərə alsaq yaxşıdır. Amma mən hesab edirəm ki, ola bilsin ki, bu bilirsiniz də indi Qərb bu dəqiqə Rusiya qazına bir alternativ axtarır. Yəni Ukraynaya müdaxilə olarsa və Rusiya tərəfindən Avropanın qazı kəsilərsə, bunu əvəz eləmək üçün müxtəlif mənbələrdən axtarışa çıxıblar. Əsas mənbələrdən biri də təbii ki, Azərbaycandır. Və Azərbaycana da müraciət ediblər ki, belə bir kritik situasiya yaranarsa, siz nə qədər qaz, əlavə qaz həcmi verə bilərsiniz? Azərbaycan da prinsipcə buna müsbət cavab verib ki, yəni bəli, biz imkanlarımız çatan qədər kömək edə bilərik. Yəni, belə deyək də, Qərbin Azərbaycan prezidentinə növbət dəfə bir ehtiyacı yarandığı bir anda bu qanunun imzalanması məncə o fikirlərə əsas yaradır ki, hətta tərəddüd yaşayıbsa belə, yenidən Qərbin buna ehtiyacının yarandığı bir məqamda bunu imzalayıb. Çünki hər hansı bir tənqid gəlməyəcəyini bilir. Yəni, Qərbdən hər hansı bir tənqid gəlməyəcəyini bildiyi üçün... Tənqiddən çox müəyyən bir səviyyəli təzik. Yəni, tənqid çox güman ki, oradakı tənqid formalı institutlar tərəfindən... Tənqid və yaxud da təzik xarakterli müəyyən bir məsələlər olmayacağını əmin olduğu üçün imzalayıb. Vətəndaş kimi zaten yazırsınız Facebook şəbəkənizə. Məncə siz Turanda yazdığınız bir çox məsələni eyni zamanda ona dair Facebookda yazıb paylaşırsınız. Yəni mənim qeydiyyatdan keçməyə mən xüsus bir ehtiyac duymuram. Yəni, amma qeydiyyatla bağlı bir söz deyim sizə. Orada şirinlikləndirici məqamlar da var. Yəni güzəştli patriarka məsələn. Yəni güzəştlər tətbiq olunacaqdır vəsiqəsi olan şəxslərə. Mən bayaq yəni girişdə dedim ki, Sovet dövründə olduğu kimi də, yəni o binaların verilməsi, müəyyən o dövlət hesabına müəyyən imtiyazların verilməsi, imtiyazlardan istifadə falan, o vəsiqəsi olan şəxslərə, yəni bilirsiniz nətərdir? Bir yandan medianı öldürürlər, yəni media mənsubları reklam hesabına, satış hesabına öz məhsullarını bazara çıxartmaqla dolanmalıdırlar da. Yəni tutam ki, Şahin bəyə kimi bir uzun illər təcrübəsi olan bir şəxs ayda bir neçə media orqanına yazı yazsa, o onun yaşaması üçün, ehtiyaclarını ödəməsi üçün yetərlidir.
Təzdən dövlətin belə götürəndə, yəni ki, o verəcəyi loqota ehtiyac yoxdur. Hamı kimi bankdan kredit də götürə bilər, hamı kimi tutalım ki, gedib başqa ehtiyaclarını ödəyə bilər. Yəni, tək sizdən getməyir, bütün jurnalistlər. Amma reklam bazarını məhv ediblər. Yəni, çalışdığı bütün media orqanları bu və ya digər formada dövlətdən asılıdırlar. Yəni, o problemləri həll etməyə əvəzinə dövlət deyir ki, mən sizin ananızı ağlatmışam, üzr istəyirəm bu ifadəyə görə. İndi ağlar qalmayın deyə sizə çıxarıb vəsiqələr verirəm. Belə bir məntiqlə hərəkət edirəm. Abi, onda bir sual soruşum. Məsələn, çox uzağa gedincəm Türkiyədə. İstənilən media orqanı sponsor olmalıdır. Razısınız məndən? Yəni, sırf reklamdan alınan pulla bir media orqanı qanarar jurnalistlərinə qanarar və yaxud da qala bilər və məncə yox. Bunun üçün də azad iqtisadi mühit lazımdır. Güclü biznes strukturları lazımdır ki, hansısa medyanı maliyyələşdirsinlər. Yəni, Türkiyədə dediyiniz kimidir. Bak, yəni, müxtəlif yol, holdinglər, biznes subyektləri medyanı maliyyələşdirir. Maliyyələşdirirlər. Onda bizdə bu necə olacaq? Dövlətdə maliyyələşdirilməsə. Bizdə onsuz da bu hal-hazırda kiçik grant və yaxud da ki, 2015-ci ildən sonra xidmət müqavilləri adlandırılan bir məsələ var. Azərbaycanda media onsuz da qeyri-kommersiya sektor kimi işləyir. Və qeyri-kommersiya sektor kimi fəaliyyətini bu və digər formada göstərir və ortaya məhsul qoyan media, hansı ki danışdığımız müstəqil media və ya müstəqil adlandırılan media və yaxud da tənqidçi media, hansı ki informasiya bazasını onlar hazırlayır, ya onların mərkəzləri xarici ölkələrdədir, misal üçün Meydan TV kimi, yaxud da ki Azadlıq Radiosu kimi, BBC kimi, yaxud da ki yerli media orqanları var ki, onlar fəaliyyət göstərir. Bir də freelance fəaliyyət göstərən jurnalistlər var, hansı ki ortaya məhsul qoyurlar və qoyduqları məhsullara görə müxtəlif layihələrdən xidmət müqaviləsi. Onlar satırlar yəni öz şeylər, bilirsiniz, məhsullarını. Yəni, bu hal-hazırda Azərbaycanda yəni tək medianın, yəni tənqidçi medianın problemi deyil, tənqidçi vətəndaş cəmiyyətində təməl problemdir. Yəni ki, yalnız o 2014-dən sonra məhdudlaşdırılmış, sıxışdırılmış bir qeyri-hökumət, qeyri-kommersiya sektorunda ilişib qalmışdılar məcburiyyətdən. Bir də ki, bəziləri, misal üçün, daha yaxşı YouTube-da baxış olanlar oradan reklamlar vasitəsilə qazana bilirdilər. Yəni, bu cür belə bir də, o da çox məhdudu. Amma yəni, hal-hazırda Azərbaycanda budur. İndiki qanunda, yəni bunu, yəni 2014 qanunu nə cür ki, qeytilərin xeyli imkanlarını əlindən aldı, misal üçün. Əvvəllər daha böyük layihələr həyata keçirtmək olurdusa da, indi hal-hazırda ondan qat-qat aşağı işlər görmək olur. Yəni ki, çünki həmin maliyyəni əldə eləmək olmur xarici maliyyələşmənin qarşısı alındıqdan sonra. Hal-hazırda da indi bu yeni sahədə, yeni məhdudiyyətlər vasitəsilə daha çox müdaxilələr eləyəsələr. Artıq freelance jurnalistləri, tənqidçi jurnalistləri qorxutmağın yollarını tapasalar. Misal üçün, baş prokurorluğun... Diskriminasiya başlayacaq. Hə, diskriminasiya, təbii ki. Yəni, bir tərəfdən bu digər qrup mediaya imtiyazlar veriləndə, bu qrup media isə bu mövcud qanunun normalarında hətta məhdud şəkildə şərh eləyərək, elə bizim dahil olduğumuz çox güman ki, internet televiziyası, başqa internet televiziyaları, hansı ki yeni kontent yaradılar, onlara bu qanun vasitəsilə əlavə problemlər yaradırsa. Misal üçün, baş prokurorluq hətta qanun qüvvəyə minmədən belə media subyektləri ifadəsi işlətdi. Yəni, qanun hələ parlamentdə müzakirə olunanla, həmin olan adı yadımdan çıxdı, hərbi müdafiə nazirinin fəaliyyəti haqqını yazmışdı. Onu 500 manat cərmələdilər, ayrı-ayrı saytları, Səxavət Məhəmməd. O ayrı-ayrı saytların cərmələməsinə bağlı baş prokurorluq bəyanat verdi və hətta o bəyanatda yeni media qanunun, qüvvəyə minmiş media qanunun dilindən istifadə elədi, yəni terminlərindən istifadə elədi. Yəni, bu da onu göstərir ki, yəni, bu qanunun tətbiqi bu, yəni, hal-hazırda yerdə qalan tənqidçi medianı daha da sıxışdırmaq. Hətta desələr belə ki, reyestrə düşmədən də fəaliyyət göstərə bilərsiniz. Hətta desələr belə ki, orada olan ifadələr internet televiziyalarına şamil edilməyəsidir. Yəni, bunları desələr belə. Gələcəkdə bu, o genişləndirici şərh eləməyəcək. Səxavət bəy, siz hüquqşünasınız. Səxavət Məhəmməd onu jurnalist kimi verir, vətəndaş kimi yazsaydı. Fərqi o cərmələnəcəkdir yenə. Yəni, belə deyim, burada iki məsələ ortaya çıxır da. Bir, jurnalistlərə münasibətdə media haqqında qanunvericilik. Digər tərəfdən isə, belə deyək də, sosial mediada yazan, istənilən şəxsi münasibətdə informasiyalaşdırma və informasiya mühafizəsi haqqında qanun var. O qanunu tətbiq edərək. Onu İnzibati Xətalar Məcəlləsinə istinad edirlər. Bəli, yəni bu qanun... O jurnalistlərə aid bir maddə, heç baxmadım. Yox, yəni iki maddə var orada. 388 və 388-1. 388
388, səhv, ümid edirəm nömrələrini, səhv demirəm, maddə nömrəsini. Yəni 388 indiki adının kütlə informasiya vasitələri haqqında qanunvericiliyin pozulmasına görə inzibati xəta məsuliyyəti nəzərdə tutur. 388-1 isə informasiya, informasiyalaşdırma və informasiya mühafizəsi haqqında adı da çox uzundur. Haqqında qanunun pozulmasına görə məsuliyyət nəzərdə tutur. Yəni bir tərəfdən bu qanunvericilik, yəni hansı ki o bəhs elədim digər qanunvericilik 2017-də dəyişiklik edilib indiki vəziyyətə salmışdır. O qanunvericilik saytların, hətta sosial media şəbəkələrinin indi tətbiq eləməsi ilə belə bloklanmasına imkan verir. Digər bir tərəfdən də bloklama ilə yanaşır. Yəni bu inzibati tədbirlə yanaşır. İnzibati xəta məsuliyyəti və hətta bəzi hallarda, yəni prokurorluğun keyfinə düşsə, cinayət məsuliyyəti də tətbiq eləyə bilər. Yəni ki 283-dən yəni. Mən yerə gəlmişəm, cinayət məsuliyyəti ilə bağlı yadıma bir olay düşdü. Sizin bayaq toxunduğunuz mövzu idi bu. Deməli, bizim təşkilat qeydiyyatı ləğv edildikdən sonra seçki monitorun mərkəzi, onun əsasında birini yaratdıq, hal-hazır ki, seçkiləri monitoring və demokratiyanın tədrisi mərkəzi. Qeydiyyata alınmırdı. Amma buna baxmayaraq, biz çalışırdıq 50 nazından qeydiyyat əldə edəyik, sonra 2013-ə qədər çalışırdıq, fəaliyyətimiz olurdu və hətta bizim elanlarımız da olurdu. Ki, bölgələrdə, məsəl üçün, layihələrdə koordinator vəzifəsində, bölgə koordinator vəzifəsində elanlar olurdu. 2013-ün seçkilərindən sonra, oktyabr seçkilərindən sonra bizə qarşı oktyabrda cinayət işi açılanda Rüstəm Usubovun baş prokurorunun müavini, birinci müavini idi. Birinci müavini idi. Onun verdiyi, yəni imzaladığı cinayət işində belə bir ifadə vardı. Müxtəlif web saytlarda qeydiyyatda olmadıqları halda bölgələrdə filialların, nümayəndəliklərin yaradılması barədə elanlar veriblər. Yəni qeydiyyatda olmamağı, baxmayaraq ki, qeyri-hökumət təşkilatları haqqında qanunvericilik heç bir şey demir. Yəni, qadağa yoxdur. Hə, qadağa yoxdur və informal. Hətta bu müzakirələrdə, Avropa Şurasından gedən müzakirələrdə də var idi. Orada da təklif olunan, o da qəbul olunmayıb indiyə qədər, təklif olunan məsələlərdən biri oydu ki, qeydiyyatsız, yəni qeyri-hökumət təşkilatlarının hüquqi şəxs kimi qeydiyyata düşmədən fəaliyyəti konkret göstərsin ki, yəni bu şərt deyil. Yəni fəaliyyətin hətta Venesiya komissiyasından ATƏT-in demokratik təsirlər və insan hüquqları bürosunun birgə təlimatı var, birgə tövsiyələri var. O tövsiyələrdə də göstərilib ki, qeyri-hökumət təşkilatlarının qeydiyyatsız fəaliyyəti onların qanunsuz fəaliyyəti mənasına gəlmir. Bunu dövlətlər, milli dövlətlər qanunvericiliyinə salmalıdır. Azərbaycan bu müzakirələrdə, yəni parlamentdən gələn nümayəndələr, hökumətin nümayəndələri bununla bağlı deyirdilər ki, ha bu ifadə olmasa belə biz qadağan eləmirik ki, amma əksin olduğunu Anar bəy qeyd edib. Məsələn, mən başqa işlərdə görmüşəm də, Azərbaycan Xalq Cəbhəsindən bağlı baş prokurorun bəyanatlarından birində göstərmişdilər, hətta orada qeydiyyat məsələsi də var. Sadəcə qurultay qeydiyyatı alınmamışdır. Orada yəni konkret götürüb yazmışlar ki, qeydiyyatı alınmadan fəaliyyət göstərən Azərbaycan Xalq Cəbhəsi Partiyası. Yəni bunu qeyd edilir. 2014 qeydi cinayət işləri, Anar bəyin qeyd elədiyi məsələ, bir çox məsələ, məsələn, qeydiyyatı alınmayıb, reyestrə düşməyib, adı altında qanunsuz sahibkarlıq kimi fəaliyyət göstərir. Yəni biz hazırlaşırıq ki, qanunsuz jurnalistika məsələsinə qədər gedə biləcək bu məsələ. Burada, çünki biz köhnə təcrübəni bilirik. Yəni. Mən burada iki meyə görürəm bu qanunla bağlı. Bununla da mən açıq fikrimi yekunlaşdırım. Bir, indiyə qədər mükafatlandırdıqları jurnalistlərin, yəni hansı ki hökumətə loyaldır, heç bir tənqidi mediada çalışmır, daim çıxışlarda, yazılarında, baxışlarında, yəni daha çox hökumətin tərəflənməsi və yaxud da ki loyal qalmağa çalışırlar. Onların mükafatlandırılmasının hüquqi normalarını, çərçivəsini müəyyən edirlər bu qanunla. Yəni imtiyazlar müəyyənləşir, hər şey aydınlaşır. İkincisi isə tənqidçi medianı çıxışdırmaq, onları daim kontrolda saxlamaq, başların üzərində demo okul qılıncı kimi durmaq üçün yeni mexanizmlər fikirləşib tapıblar. Yəni burada iki meyil görürəm açıq. Yəni nəyin mexanizmi işləyəcək, onu mən maraqlandım. Mexanizm budur. Misal üçün, sabah gəlib deyəsdilər ki, bizim burada yazılıbdır ki, misal üçün, internet, misal, indi, konkret müddiyanın üstünə getməyəm, yəni ümumi forma deyib ki, misal, internet televiziyaya filan məhdudiyyətinə əhatə edarəsində düşür. Siz misal, deyə bilərlər sadəcə deyirəm. Deyə bilərlər. Yəni deyirsiniz ki, bizim bu verilişimizə. Yaxud da, misal üçün, aksiya olasıdır və tənqidçi medianın jurnalistləri orada olasıdır. Polis onlara deyəsdi ki, reyestrdən olan vəsiqəni göstər. Onlara göstərə bilməsələr, deyəsdilər ki, jurnalist deyilsən, çəkməyə qoymuram. Qutardıq. Bundan sonra aksiyaların tənqidçi media tərəfindən işıqlandırılması, hansı ki, hal-hazırda
polisin əsas problemlərindən biridir, müdaxilə eləyə bilmirlər. Deyəsizlər ki, yoxsuz, yəni o reyestrdən olan vəsiqə yoxdursa qəbul edəmirlər. Soru verəsiz, şey deyəsidir ki, dövlət orqanı deyəsidir ki, reyestrdən olan vəsiqəni göndərmirsən, sorğuna cavab vermirəm. Jurnalist sorğusuna cavab vermirəm. Hətta aid informasiya sorğuna bəlkə adını qoyasızlar ki, cavab vermirəm. Yəni kifayət qədər informasiyanı diskriminativ bir yanaşma olasıdır, amma kifayət qədər də məhdudlaşdırıcılıqlara səbəb olasıdır. Yəni yekun kimi onu qeyd eləmək lazımdır ki, yəni Azərbaycanda qanunun aliliyi olmadığı üçün qanunlarda nə yazıldığının çox da önəmi yoxdur. Məsələn, bugünə qədər kif haqqında qanun var idi və kifayət qədər normal bir qanun idi və mənim yadıma gəlir ki, o qanunun işlənib hazırlanmasında həqiqətən də həmin zaman vətəndaş cəmiyyətinin və müxalif mövqeli jurnalistlərin də mövqeyi nəzərə alınmışdı zamanında. Amma məhz həmin qanunun qüvvədə olduğu dönəmdə Azərbaycanda media azadlığı faktiki olaraq məhv edildi. Amma qanun Elçivənin dövründə qəbul olmuşdu. Sonra 99-da yeni qanun qəbul olmuşdu. İndi qüvvədə bu qanun. Çünki sonradan təkmilləşdi o qanun yadımdasa. 99-da yeni qanun qəbul olundu. Ondan əvvəl də haqlısınız deyəsən. 92-də də kif haqqında, kif azadlığı haqqında qanun vardı. 99-da yenilədi. Kif haqqında qanun vardı və 99-dakı qanunda Mətbuat və İnformasiya Nazirliyi ləğv edildi. Bəli. İndi problem burasındadır ki, Mətbuat və İnformasiya Nazirliyinin səlahiyyətləri daha artıq şəkildə media agentliyinə verilir. Yəni təbii ki, burada Azərbaycanda önəmli olan siyasi iradədir. Yəni siyasi iradə tələb eləyəcəksə, Azərbaycanda azadlıqlar olacaq. Tələb eləməyəcəksə, olmayacaq. Bizim nəzər, dövlət işini, dövlət həyatımıza onsuz da çox müdaxilə edirlər. Yəni mənim biraz necə deyim, mən dövlətin insan həyatına müdaxiləsinin bir sınırlarının sərhədlərinin müəyyən olmasının tərəfdarıyam ki, bilək harda bu müdaxilə edir, harda etmir. Məsələn, elə sahələr var ki, məsələn, mən müdaxilənin tərəfdarıyam, tutalım. Amma bu media ilə bağlı, yəni niyə müdaxilə etməlisiniz axı? Yəni sual budur. Bax, media agentliyə nə ehtiyac var? Media agentliyinə nə ehtiyac? Fundamental sual da bu olmalıdır. Məsəl üçün biz tutaq ki, başa düşə bilərik ki, müəyyən sahələrdə dövlət qeydiyyatı əhəmiyyəti var. Məsəl üçün, yəni hətta təhlükəsizlik yox. Məsələn, sahibkarlığın qeydiyyatı alınması, yəni bir kommersiya fəaliyyəti var, dövlətin orada vergi marağı var, ona görə tələb eləyiblər. Əmək müqaviləsi ilə bağlı məsəl üçün son dövrlər üstünə düşürlər. Haqlı bir məsələdə işçilərin hüquqlarının qorunması ilə bağlı məsələlər var. Digər tərəfdən freelance inkişaf edir. Yəni fərdi sahibkar kimi insanlar işləyirlər. Onun üstünə düşə bilərlər ki, məsələn, gedin VÖN qeydiyyatı. Məsəl üçün, deyə bilərlər ki, jurnalistsən, get VÖN qeydiyyatına düş. Bunu tələb eləməsini hansısa başa düşmək olur. Çünki dövlət deyə bilər ki, sən bundan müəyyən qədər pul qazansan, qazana bilərsən, mən onu öyrənmək istəyirəm. Ona görə Vergilər Naziri bunu görməlidir. Vergilər Naziri. Media agentliyinin nə işi var? Təbii ki, yeni bir quruma ehtiyac yoxdur. Bəli, istəyirsiniz keçək hörmətli akademikimizə. Media haqqında qanun hayalda mən düşünürəm ki, biz gələcəkdə danışacaq. Baxaq bu necə tətbiq olacaq. O tətbiqi məsələləri yenidən bu qanunu müzakirə etməyə. Əgər bu tətbiqlə bağlı bir cümlə də deyim, bu mövzu yekunlarsa. Məsələn, Konstitusiyamızın 2-ci bölmə 3-cü fəslində çox gözəl insan hüquq və azadlıqları əks olunub. Amma real həyatımızda biz onu görmürük. Qayıdaq akademik məsələsinə. Qayıdaq. Bəli, dəyərli akademik haqqında danışaq. Heç gəlməmişdik. Daxil olaraq akademik. Çünki Milli Elmlər Akademiyası kimi ölkə elminə dərin töhfələr verən bir qurumun başındadır. Və biz bilirik ki, Milli Elmlər Akademiyası dünya reytingində həmişə birinci yerdə olan bir elmi vası kimi həmişə özünün əksəriyyətini çox önəmli elmi ixtiralar, kəşflər olur. Amma əfsuslar olsun ki, Elmlər Akademiyasına bax köhnə qaydada belə elmi fəaliyyətlə məşğul olmaq üçün sanki maneələr ortaya çıxır və bunlar siyasətə girişdiyini açıq şəkildə gördük. Şahin bəy, sizdən başlayaq. Sizcə nə baş verir Elmlər Akademiyasında? Yəni əslində Elmlər Akademiyası sistemini siyasiləşdirən də bizim hakimiyyətin özüdür. Yəni Ramiz Mehdiyevin təyinatı məsələn bu hansı məqsəd daşıyırdı? Akademikdir yəni onu yerdə. Yəni Ramiz Mehdiyevi yüngül şəkildə, yəni ruslar deyir plavnay. Yəni yüngül şəkildə hakimiyyətdən uzaqlaşdırmaq və o bir aralıq mərhələ kimi bir qurumun, dövlət qurumunun başına keçirmək ki, yəni ayrılıq çox sərt şəkildə baş verməsin. Ümumiyyətlə, yəni bizim hakimiyyətin bu şakəridir. Yəni hansısa yüksək vəzifəli şəxs oradan uzaqlaşdırılarkən əvvəlcə onu bir növ bir etibarsızlaşdırma kampaniyası aparırlar, onun qol budağını sındırırlar, ondan sonra onu daha aşağı vəzifəyə təyin edirlər, sonra tamamilə uzaqlaşdırırlar. Elə buna bir nümunə kimi də dünən idi də Rövnək müəllimi, Rövnək Abdullayevin SOKAR prezidentliyi ilə azad olunaraq İqtisadiyyat Nazirinin müavini təyin olunması. Yəni hamıya aydındır ki, yəni Rövnək Abdullayev faktiki vəzifədən uzaqlaşdırıldı və onun bu yeni İqtisadiyyat Nazirliyində müavin olması həmin o müavin postunda o heç nəyi həll eləməyəcək. Eləcə də Ramiz Mehdiyevin bu akademiya prezidentliyinə təyin olunması da həmin siyasətin davamı idi, amma
Ramiz Mehdiyev biraz o söz var, çətin cəviz. Çətin cəviz çıxdı. Yəni Ramiz Mehdiyev faktiki olaraq orada bəş qozlu mərkəz öz hakimiyyətini qurdu və indi məlum olur ki, sən demə bütün akademiya sistemində yoxlatma aparırmış, yoxlama aparırmış və bütün bu institut direktorlarının, rəhbərlərinin, akademiklərin və alimlərin korrupsiya faktlarını aşkarlayıb. İndi özü dünən o açıqlamasında qeyd eləyib. Yəni çox maraqlı bir açıqlamaydı. Yəni bu qalmaqal niyə başladı? Əvvəlcə onu da deyək. Yəni son günlər Ramiz Mehdiyev əleyhinə bir kampaniya başladı. Sosial medyada və ənənəvi medyada müxtəlif institutların nümayəndələri, yəni akademiya sistemində çalışan alimlər, professorlar, hətta keçmiş təhsil naziri Misir Mərdanov filan. Yəni bunlar hamısı Ramiz Mehdiyev əleyhinə bir yazılar yazmağa başladılar. Yəni hiss olunurdu ki, hakimiyyət Ramiz müəllimi o vəzifədən də uzaqlaşdırmağa çalışır və əvvəlcədən bunun üçün bir İctimai rəy mi hazırlığı və yaxud da bu cür təzyiq təşkil eləyərək onun özünü mü istefiya məcbur eləmək istəyirlər? Yəni niyyət bu idi. Amma Ramiz Mehdiyev də dünənki yaydığı açıqlama ilə göstərdi ki, o hələ ki təslim olmaq niyyətində deyil. Və o açıqlama da çox, yəni məncə bomba effekti doğurdu Azərbaycan daxili siyasətində. Yəni bu sakit axarla davam edən daxili siyasətdə. Oxumayanlar üçün deyə bilərsiniz mi? Nələr yəni, məsələ orada istinad edir? Bilməyən bir adam, yəni o açıqlamanın müəllifinin kim olduğunu bilməyən bir Azərbaycanlı onu oxusa, deyər ki, bunu hansısa bir radikal müxalifətçi yazıb. Çünki bəlkə, orada... Bəlkə Ramiz Mehdi müxalifətə qoşur. Yox, orada radikal müxalifətçiliyə orada uyuşmayan bəzi təriflər də var. Yox, aydındır, amma orada... Onları çıxsa, onları çıxsa. Saxta deputat, təyinatlı deputat, cib müxalifəti, avtobus müxalifəti. Yəni, radikal müxalifət. Müxalifətə aid olan terminologiyalardan orada gembol istifadə olunub. Yəni, həqiqətən də çox yəni qəribə bir açıqlamadır. Maraqlıdır. Yəni, maraqlıdır. Yəni, o onu bir daha göstərir ki... Ola bilər onu elmi tezis kimi ortaya qoyasın. Burada iki məsələr yəni o bir daha o açıqlama göstərdi ki, Ramiz müəllim elə belə kənara çəkilmək fikrində deyil və o çox zəngin o dövlət kişi təcrübəsindən istifadə edərək Şahan bəy orada sanki vuruşaraq geri çəkilsə belə vuruşaraq geri çəkilmə xətti seçib belə. O necə vuruşa bilər ki? Amma o da var da yəni. Yox, Şahan bəy orada maraqlı bir məqam var. Yəni bu prosesin özündə maraqlı bir məqam var. Birincisi Ramiz Mehdiyevin özünün şəxsiyyətindən bağlı məsələdir. Birincisi, ikincisi sistemin özündən bağlı məsələdir. Üçüncüsü isə yəni ölkənin mövcud qanunvericiliyinin ümumiyyətlə bu məsələlərdə göz ardı edilməsindən bağlı. Mən birinci ondan başlayayım ki, yoxlamanı hesablama palatası aparmalıdır. Dövlət büdcəsindən maliyyələşən strukturlarla bağlı, yəni hesablama palatasının hesabatları olur, strukturlara gedir, büdcə necə xərclənir və s. bununla bağlı. Akademiya rəhbərliyinin öz institutlarında yoxlama aparma hüququ yoxdur. Yəni bütün hallarda Milli Elmlər Akademiyası, Milli Elmlər Akademiyasının dövlət büdcəsindən maliyyələşən qurumdur. Yəni Ramiz müəllimin təcən həqiqətən də xoşum hələ mi varsa, məsələn, hesablama palatasına müraciət edə bilər ki, mən bu vəzifəyə gəlməmişdən qabaq nələr baş veribdi, pul necə xərclənibdi. Onunla bağlı bir tutalım ki, yoxlama aparılsın, təftiş aparılsın. Mən bilmirəm. Yəni bu məktubda, yəni açıqlamada o hiss olunmur. Yəni belə bir şey yox. Əslində hesablama palatası zaman-zaman bu araşdırmaları aparır dövlət orqanlarında və kifayət qədər pozuntu faktları da üzə çıxır. Bəli, amma onunla bağlı hər hansı bir hüquqi addım atılmır. Əvvələn Transparency International Azərbaycan bununla bağlı məşğul olurdu. Yəni hesablama palatasının hesabatlarından bağlı öz hesabatlarına əlavə edib qeydlərini verirdi və s. və lapır. Amma indi o ayrı qalmayıb. Bir məqam odur. Yəni hesablama palatası bu işi aparmalıdır və ortaya qoymalıdır. Ondan sonra tutalım ki, akademiya rəhbərliyi, təhsil nazirliyi, başqa əlaqədar strukturlar bununla bağlı artıq prokurorluğa da müraciət edə bilərlər. Yəni, başqa strukturlara da müraciət edə bilərlər ki, məsuliyyət məsələləri, tədbirləri həyata keçirir. Mən özüm o sənədləri təqdim edəcəm, hüquq mühafizə orqanı. Yəni, mən bilmirəm, açığı onu auditorları kimlər olub deyəsəm, amma palatasından bilgiyədir, yoxsa universitetin, akademiyanın daxilində hansısa bir komissiya yaradılıb, onlar bunu həyata keçiriblər. Bu, aydınlaşmalı olan məqamlardan biridir. Yəni, hüquqi aydınlıq gətirilməlidir. İkinci məsələ sistemin özü. Yəni, normal yanaşası olsaq, normal yanaşmaq mümkündür. Ümumiyyətlə, bu akademiya ləğv edilməlidir. Çünki Sovetlərin mirasıdır. Azərbaycanda elmin, təhsilin, akademik azadlığının inkişafına heç bir halda töhfə verən qurum deyil. Yəni, söhbət əgər tədqiqatlardan gedirsə, Bakı Dövlət Universitetinin elmi tədqiqat bazasını genişləndirmək olar, iqtisadiyyat
universitetinin, tibb universitetinin. Yani qərbdə olduğu kimi yani, tədqiqatı mərkəzi kimi universitetləri seçmək. Yani, universitet laboratoriyasında əgər siz çalışırsınızsa, tutalım ki, elə orada da tədqiqatınızı aparmalısınız. Yəni akademiyaya təzədən qondarma bir universitetə nə ehtiyac var? Bu sovetlərdən qalma 30-cu illərdə yaranmış bir şeydir. Yəni o aydındır, burada önəmli olan məqam budur ki, gəlin yani, Ramiz Mehdiyev. Ramiz Mehdiyev bildiyi halda ki, yuxarılar onu bu vəzifədən çıxarmaq istəyir. Bu nəyə güvənərək bu müqavimət göstərir? Bu maraqlıdır. Məncə də əsas faktor odur. Yani. Nəyə güvənərək müqavimət göstərir? Məncə Ramiz Mehdiyevin... Çünki məsələn bir çoxları deyir ki, Rusiyaya güvənərək müqavimət göstərir. Ramiz Mehdiyev Rusiyanın adamı kimi tanınıb Azərbaycan ictimaiyyətində. İndi doğrudur, yanlışdır, nə qədər doğrudur, o ayrı məsələ. Amma hər zaman yəni Rusiyanı buradakı hətta belə deyirlər, rezidenti belə deyilirdi. Məncə Ramiz Mehdiyev üçün yabancı institut deyil də. Yəni bu onun bu artıq ikinci dəfədir ki, Ramiz Mehdiyev vəzifədən uzaqlaşdırılandan sonra Elm Akademiyasında işləməyə başlayır. Birinci dəfə Vəzirovun dövründə bu olmuşdu. Kamran Bağırov hakimiyyətini itirdikdən sonra o təlimatçı Komünist Partiyasının Mərkəz Komitəsinin təlimatçı şöbəsində idi. Hə, rəhbərindən uzaqlaşdırıldı. Elçibəy dövründə də akademiya sistemində idi. Yox, Vəzirovun dövründə başladı, qayıtdı ora. Oradaydı və təzədən aparmağa başladı. Elçibəy və Mütəllibovun dövründə də akademiyada keçirdi. Yenidən Heydər Əliyev hakimiyyətə gələndən sonra akademiyadan onu dəvət elədilər və qayıtdı. Yəni bu ikinci dəfədir ki, o akademiyaya qayıdır. Görünür özünü orada daha doğma hiss eləyir. Yəni hansısa səbəblərdən. Amma mənə elə gəlir ki, o özü də başa düşür ki, bu hücumlar yəni belə deyək də adını çəkdiyi o şəxslərin sadəcə belə deyək, özünü gözə soxmaq və yaxud da ki, reklam olunmaq məqsədində apardığı kampaniyadır. Əgər həqiqətən hakim siyasi elitada onunla bağlı qərar olsa ki, tamamilə uzaqlaşdırmaq istəyirlər. Yəni, mənə gəlir ki, rahatlıqla akademiyada bir yığıncaq keçirib prezident məsələsində baxa bilərlər. Amma o da məlumdur ki, o həmin o Ramiz Mehdiyevə hücumlar eləyən şəxslər öz başına hərəkət eləmirlər heç vaxt. Onlara hansısa mərkəzdən komanda gəlir. Amma bəlkə onlar bu, ondan sonra kampaniya başlayır. Bəlkə bu komandanın gəlməyindən məqsəd odur ki, Mehdiyev təzədən başladı təftişə, yəni gələndən sonra da indi bir çoxlarının tutalım ki, yeyintiləri aşkarlanır. Mənə gəlir ki, akademiya sistemində Mehdiyevin yeyintilərə özünün bir məsafə saxlamasına ehtiyac yaranacaq. Çünki bütün diqqətlər üzərindədir, nəzarət üzərindədir və siyasi nəzarət də var. Keçmişinlə bağlı başqa-başqa məqamlar və istərsəməz o çalışacaq ki, təbii ki, bir, həm də bir aparat çıxdı da, yəni sovetlərdən qalma bir şeydir. Yeni bir institutda mən rəhbər gəlmişəmsə, məndən öncəkilər baş verən yeyintiləri özümdən ayırmalıyam, özümü sıfır nöqtəsindən başlamalıyam. Bu da kimlərinsə maraqlarına toxunub və belə bir kampaniya başlayıbdır. Bəziləri də bunu siyasiləşdirməyə çalışırlar, indi vəzifədən uzaqlaşdırılan şəxslər. Məncə burada üzr istəyirəm, iki məsələni fərqləndirməliyik. Bir, akademiyanın Azərbaycan elmindəki yeri ayrı məsələdir. Ramiz Mehdiyevə qarşı olan kampaniya, Ramiz Mehdiyevin bu vəzifəsi, yəni ümumiyyətlə sistemdən uzaqlaşdırılması ayrı məsələdir. Bu ikisini fərqləndirməliyik. Yəni indi bu kampaniyanı aparanlar Ramiz Mehdiyev Azərbaycan elmini pis günə qoyub adı altında bu kampaniyanı aparırlar. Yəni ki, adını belə qoyurlar. Yəni məqsəd kimi bunu göstərirlər. Amma bu yəni boş bir şeydir, uydurmadır. Biz bilirik ki, akademiya Ramiz Mehdiyevdən də əvvəlinə gündə idi. Ramiz Mehdiyev də getsə nə gündə olasdı. Yəni akademiya Ramiz Mehdiyevlik məsələ deyil. Ona görə də burada bizim akademiyada olma inkişafı görmək istəmirsiniz. Təbii ki, görmək istəmirəm. Ya məsələ ondan ibarətdir ki, yəni ki bu Ramiz Mehdiyev akademiya pis vəziyyətə qoyub məsələsi deyil. Ona görə də burada akademiya söhbətini bir müddət kənara qoymaq lazımdır ki, yəni Azərbaycan Elmlər Akademiyası adlanan qurumda nələr o kənara baxmaq lazım ki, Ramiz Mehdiyevi aparılan bu kampaniya nəyə görə aparılır ki, bu yeni bir şey də deyil. Covid dövründə də Ramiz Mehdiyevin nəvəsinin toyudu da, səhv eləmirəmsə də, orada da Covid məhdudiyyətlərinin tətbiqi məsələsi oldu ki, yenə Ramiz Mehdiyevin üstündən elədilər. Ondan sonra, əvvəl də var idi. Ondan sonra misal üçün gedir botanika bağında filan ağac əkir, onu götürüb paylaşırlar ki, ayağının altında belə bir şey var. Və bu kampaniya biz Azərbaycan tanıyırıqsa, biliriksə də, bu kampaniya hansı kanallardan gəldiyini də aşağı yuxarı təsəvvür eləmək olar da. Yəni burada bəllidir ki, yəni ki Ramiz Mehdiyevi bu cür təqdim eləməkdə məqsəddə, yəni bir növ Azərbaycandakı bütün pisliklərin, yəni Azərbaycandakı bütün əslində sistemin
problemlərini Ramiz Mehdiyevin üstünə qoymaq və onun üstünə də məsələn aparmaqdır. Yəni dünənki açıqlamasında məhz o mesajı verdi ki, əslində mənlik bir şey yoxdur. Bu problemlərin hamısının əslində məndən daha yuxarı səviyyədə həll olunur. Mən onun rus dillərlə bağlı yanaşmasını, məsələn mən açıq olun bəzi fikirlərini təqdir edirəm. Razıyam. Məsələn hansılar? Rus dili çox təhlükəlidir bunu demək. Rus dillərlə bağlı məsələn. Deyir ki, rus dili mənlə bağlı deyil axı. Yəni rus dilli məsələsini Azərbaycanda Heydər Əliyevin dövründə bu siyasət aparır, İlham Əliyevin dövründə. Yəni bu siyasətin ortaya çıxması heç də Ramiz Mehdiyev, yəni hakim siyasi elita Azərbaycanda rusca danışır. Əslində deyir yəni, ki, o dövlət siyasətini mən müəyyən eləyə bilməzdim. Prezident administrasiyası rəhbəri müəyyən edəmişdi. İcraçıydım. Yəni orada açıq da yazıb ki, məsələn, Rusiya universitetlərinin Bakıdakı filialları prezidentimizin fərmanı ilə açılıb. Mən Ramiz Mehdiyev kimi adamlarım, məsələn, bax, Yəli İnsanovdur, Ramiz Mehdiyevdir. Kimlər ki 93-cü ildən, 94-cü ildən bu hakimiyyətin formalaşmasında, onun möhkəmlənməsində iştirak edir və o adamların yaxşı olar ki, oturub memuar yazsınlar. Yəni elə yaşlarıdır ki, memuar məsələsi. Yəni müasir tariximizlə bağlı o çox ciddi problemdir. Memuar məsələsi. Amma yazmazlar da yəni. Müstəqillikdən üzübəri o qədər hadisələr olub ki, yəni bunu yəni, oturub yazan olsa ya, çox yaxşı. Ola bilər yalan yazacaqlar. İçin bəzi məqamları yazmayacaqlar. Bizdə o ənənə yoxdur. Amma biz 3-4 dənə memuarı bir yerə qoyub bir ortaq nəticəyə gələ bilərik ki, kimsə yazıb, kim yalan yazıb. Bir Zərdüşt Əlizadə yazıb öz xatirələrini. Olam yəni heç bir siyasətçi. Mən dəfə Quluzadə. Mən bilən heç kim yazmır. Dedim ki, o bizdə görüşürdük. Çox maraqlı şeylər danışır. Dedim dəfə müəllim, siz bunları niyə yazmırsınız? Bir memuar kimi də. Baxdım o fikrə heç də isti baxmır. Dedim baxın sizdə çox yaxşı belə biliklər, məlumatlar var. Yəni yaşlı olsa da çəkinmədən dedim. Dedim yəni siz bunları cəmiyyətə bildirsəydiniz yaxşı olardı. Yəni bunlar sizdən sonra bilinməyəcək, gizli qalıb gedəcək. Dedi ehtiyac yoxdur. Yəni mən buna ehtiyac bilmirəm belə bir şey dedi. Yəni ümumiyyətlə yəni amma bir məsələsi bunlarda yazmaq problemi var. Prezident siyasətçilərdə də digərlərində də yazmaq, hamıda bir yazmaq problemi var. Hamı tənbəllik çəkir ki, oturum nəyisə yazım. Amma bu şey bizə razı olmayacaq. Tarix üçün çox lazımdır. Prezidentin fərmanlarının bir çox layihəsini Ramiz Mehdiyev hazırlayıb aparıb qoyurdu onun qabağına. O yəni sakit. Yox, yəni siyasi qərarı prezident verir. Bunu hamı bilir ki, siyasi qərarı verən. İndiki media haqqında qanun da götürək də. Yəni adam yəni hər halda biz düşünə bilmərik ki, kontentindən xəbəri olmadığı bir şeyi götürüb imzalayıb da. Yəni İlham Əliyev təbii ki, bilirdi. Üstünə gələn yazını oxumur, yəni nətər olur. Yəni məsələn təbii ki, prezident oturub bütün qanunu əvvəldən axıra kimi oxumur. Amma qanunun əsas mahiyyəti nədirsə ona məlumat verilir ki, bax. Bütün dünyada bu belədir. Komanda hazırlayır. Lazım biləndə tapşırıqlarını verir ki, yeni filan məsələni əlavə eləyim ya da filan məsələni çıxardın, sonra gətir. İndi proses belə olur. Bu qanunla bağlı İlham Əliyevə yəqin ki, xeyli zənglər olub, görüşlərdə xeyli adam narazılığını bildirib, diplomatlar xaricdilər ki, bəs siz Avropa Şurasının üzvüsünüz, Venesiya komissiyası razılaşmışdır və s. və ilə axır. Nə oldu? Bu məsələ, məsələn, deyə bilər ki, mən oxumamışam. Bəlkə də Avropa İttifaqı razı. Tanış olub, razılığını bildirib, sizə bildirə bilərəm. Bayaq geri gəlmişkən, o qanunla bağlı Şahin Bey bir məqamı, qaz məsələsi, koridor ol. Bağlı konferans oldu. Mən düşünürəm ki, təzikləri qaz bazarlığından yanaşı erməni əsirlərinin azadlığa buraxılması ilə də neytrallaşdırırlar. Yəni, artıq Azərbaycanda çox belə qəribə bir tendensiya yaranıb hökumətin siyasi gündəliyində. Deməli, bir sıra təziklər olanda daxili erməni siyasi problemlərlə bağlı. Bir həftə keçmir, məsələn, 5 nəfər, 6 nəfər erməni əsiri azadlığa buraxılır. Sanki beynəlxalq təzyiqləri neytrallaşdırmaq. Yəni, bununla da mesaj verilir ki, baxın, mən bu cür vacib məsələlərdə mən sizin dediklərinizi eləyirəmsə, yəni, bu cür xırda məsələlərə niyə fikir verirsiniz? Yəni, media haqqında qanun oldu, olmadı. Bizim verilişimizin yəni, vaxtı bitəcək, Şahin Bey. Biz son məsələmizdə bu Ukrayna məsələsini danışmaq istəyirdim. Düzün desəm, mən lap başdan, bilirsiniz də, yəni, bəzi ölkə səfirlikləri, öz vətəndaşlarının Ukraynanı tərk edin çağrısını həyata keçirmişdir. Hətta dünən də Prezident Biden bildirdi ki, Amerika vətəndaşları dərhal Ukraynanı tərk eləsinlər. Artıq bu panika mıdır, deyil, bilmirəm, amma Erdoğan demişdi ki, Qərbin indiyə kimi elədiyi, elə çomaq soxmaqdır, belə deyil, yəni, Ukrayna konfliktində. Və öz vasitəçilik missiyasını təklif eləmişdi, demişdi ki, yəni, qəbul eləsələr, biz vasitəçilik həyata keçirə bilərik. Konfliktin inkişafını necə görürsünüz? Biz yadınızdasa bu barədə danışmışdıq, təcrübədə başlayanda olaylar. Yəni, noyabrda bu başlamışdı, biz dekabrda bunu müzakirələmişdik. Xeyli müddət keçibdir. Yəni, doğrusu, birinci Rusiya məsələsində gəlməyəyin Putinin davranışlarına.
NATO daxilində hiss olunur ki, iki yanaşma var. Birinci yanaşma ondan ibarətdir ki, maksimum şəkildə diplomatiya masasında hər şey həll olunsun. İkinci də daha çox ABŞ və mən Britaniyanın siyasətində müşahidə edirəm ki, bunlar yəni deyir ki, yəni nə olacaqsa olsun təxminən. Nə olursa yox, gücün çatırsa gücün belə görür dalı necə olacaqdır. Yəni belə Rusiya. Belə bir yəni Yəni Rusiya qıcıqlandırılır. Cəsarətin çatırsa hücum elə. Gör nələr baş verəcək. Yəni sanki bir növ təhrik etmək mi deyim, bir növ meydan oxuma mı deyim, belə bir Əslində yəni bəlkə də Rusiyanın o qoşunları yığmaqda bəlkə də yox. Məsələn mən özüm demişəm bu əvvəlki proqramlarımızda da bildirmişdim ki, yəni Rusiyanın birinci məqsədi heç də məncə Ukraynaya hücum eləmək deyildi. O ordunu ora toplamaqla bir tərəfdən həm qərb üzərində bir baskı yaradırdı, o tələblərinin heç olmasa bir hissəsini qəbul etdirmək üçün. Digər tərəfdən Ukrayna üzərində də bir baskı yaradırdı ki, sən bu Donbas probleminin həllində bizim tələb elədiyimiz güzəştlərə get. Bəli. Amma hələ ki bu mərhələdə görünən odur ki, Rusiya bu əgər blef eləyirdisə, öz blefinə çatmadı. Yəni qarşı tərəflər bu blefi yemədi belə deyək. Bəli. Mən razıyam sizdən. Rusiya tərəfinə gəldikdə isə mən bu olaylarda açığı bizim son görüşümüzdən sonra da daha çox izlədiyim və daha çox oxuduğum Rusiya mediası və Rusiyanın müstəqil analitikləridir. Yəni onların fikirləri mənim üçün daha maraqlıdır. Nəinki açıq deyim, qərbli ekspertlər. Onlar deyir ki, müharibə olmayacaq. Onların yanaşması belədir. Məsələ hüquqi, siyasi, biraz da fəlsəfi yanaşırlar. Yəni hüquqi məsələsi budur ki, deyirlər ki, bax, baxıb bu bunlar baş versə, biz təzədən başlasaq, sanksiyalar, dünya birliyindən təcrid olunma, izolyasiya olunma, yəni bir dənə Belarus və Çinin belə deyək də, əhatəsində olacaq. Bu bizim üçün yaramaz. Yəni bu qədər normativ aktlar qəbul olunur Konqresdə, Avropa Birliyi tərəfindən. Bu bizim siyasət tərəfinə belə baxırlar ki, bu Putin üçün çox ciddi bir vabank olacaq. Yəni çünki Rus analitiklərinin fikrincə, yəni onların belə yanaşmasını görürəm ki, orada 50-60 nəfər, yəni 20 nəfər, 30 nəfər, 100 nəfər Rus əsgərinin, hərbçisinin ölümü Rusiya cəmiyyəti üçün çox ciddi şəkildə bir... Bu fikirə mən heç qatılmıram. Çalxalanmaya səbəb. Siz elə düşünürsünüz doğrudan? Mənə elə gəlir ki, Rus cəmiyyətində, Rusiya cəmiyyətində müharibədə Rusiyanın itkilərini əsaslandırmaq çətin olacaq. Mənim sizə bir Çünkü məsələ əmin edirəm. Müharibə, yəni Çeçen standa müharibə aparıb. Mən gəlin belə danışaq. Rusiya axırıncı dəfə harada vuruşub? Hibrid müharibələri çıxıram. Yox, hibrid müharibələri çıxıram. Birbaşa, birbaşa. Amma hərbi hava qüvvələri də, quru qoşunlar deyil. Amma burada məsələ belədir. Bax, indi gələk bu məsələ. Tutalım ki, hərbi hava cündən qüvvələrdən istifadə olundu, artilleriyadan istifadə olundu. Amma enində sonunda motatucu qüvvələr girməlidir də, yəni, bu əraziləri zəbt etmək. Quru əməliyyatı lazımdır ki, Ukrayna olsa ki, təsirçiləyə quru əməliyyatını da 2014-dən Ukraynası... Donbas qüvvələr var orada. 2014, yox, indi bunların söhbət təkcə Donbas tutmaqdan getmir axı. Odessanın ətrafında qoşun yığıbdır. Xarkovun ətrafında qoşun yığıbdır. Yuxarıdan Sumi ətrafına qoşun yığıbdır. Bu şimaldan da girmək istəyir. Yox, bütün sərhəd boyu toplayıb, dənizlərdən də toplayıb. Mariupola girmək. Yəni quru qoşunu girib işğal etməlidir haransa. Axı sən də itki verəcəksən və sən bu itkini 100 nəfər, 200 nəfəri Rusiya cəmiyyətində necə əsaslandıracaqsan? Amma onlar belə eləyə bilər ki, yəni bunu da demişik əslində, yəni o qədər danışmışıq ki, Ukrayna məsələsində istərsəniz təkrara getməli oluruq. Yəni Donbas içərisindən yeni bir hücum təşkil eləyə bilər Rusiya ordusu, Rusiya rəhbərliyi. Və bunu da belə təqdim eləyə bilər ki, biz deyilik bunu eləyən, orada yerli özünü müdafiə qüvvələrdir, yəni Apolçeniya eləyir bunu. Amma əslində Apolçeniya adı altında Rus ordusu Donbasdan da hücum eləyib, kifayət qədər Ukrayna ərazilərini ələ keçirə bilər. Şahin bəy, o lokal müharibə olacaqdı. Və amma orada Ukraynanın müqaviməti olarsa ki, olacaq. O lokal müharibənin lokal müharibə ilə lokal müharibəni Ukrayna lokal müharibə ilə əgər baş versə, lokal müharibə ilə Ukraynanı nəyəsə məcbur etmək çətin olacaq. Niyə? Böyük müharibə ilə də məcbur eləmək mümkün olmayacaq. Amma geniş miqyaslı müharibə olsa, bəlkə Ukraynanın təzə Minsk 2-yə, Minsk 1-ə, yəni bilmirəm. Məncə o ehtimal yoxdur. Bir məsələsindən razı deyiləm. Hətta Ukrayna ərazisinin 90%-ni ələ keçirsələr belə, Rusiya, o 10%-də də yenə Rusiya qarşı yox, bir müqavimət olacaq. O məsələdə mən sizlə tamamilə şərikəm. Amma bir məsələdə, amma biz Rusiyanın maraqları baxımından baxırıq. Yəni Putini biz bu qədər irrasional vabanga gedəcək təsəvvür etmək mənim sadəcə yəni Putin elə bir vəziyyət yarandı ki, indi siz dediniz Amerika sanki elə bir təhrik eləmək istəyir. Hı. Əslində Amerika bu Ukrayna krizisini Rusiyanın böhranına çevirmək istəyir. Və Putin də özünü elə bir vəziyyətə saldı ki, indi nə irəli gedə bilir, nə də geri çox sıxılmaz vəziyyətdədir. Və belə bir vəziyyətdə ordunu çəksə, bəlkə də yəni dediyim kimi məqsədi heç Ukraynaya hücum eləmək deyil, doğrudan təlimlər keçirmək idi.
Amma indi elə bir vəziyyət yarandı ki, məsələn, Rusiya desə ki, Rusiya komandanlığı, bizim artıq təlimlərimiz başa çatdı, biz ordumuzu geri çəkirik. Bütün dünya belə qəbul edəcək ki, Rusiya qorxdu, çəkindi, Amerikan təzyiqi qarşısında geri çəkildi. Ona görə də belə bir vəziyyətdə artıq Rusiya nəsə eləməlidir, yəni Putin nəsə eləməlidir. Lokal müharibə, nəmin raket zərbəsi, nəsə, nəsə və əldə edərək geri çəkilməlidir. Və daxili ictimaiyyətə də, dünyada göstərməlidir ki, baxın, mən bu ordunu yığmaqla bunu əldə elədim, indi də geri çəkilirəm. Ona görə yəni, nəsə baş verəcək, yəni mən bunu gözləyirəm. Yəni, baxın, bu fikrinizdə haqlısınız, Donbas daxilində o tərəflərdə nəsə olsa ola bilər. Amma bir məsələdə unutmayaq, Rusiya üçün insan itkisi heç nədir? Yox, Rusiya üçün həmişə də belə olub, tarixən də belə olub. Yo, aydındır, amma məsələn, indi elə bir dövrdür ki, insan həyatına Rusiyada çox aydındır, amma indi sosial media dövründə, məsələn, itkilər çox olarsa, Gruz Dvest deyirlər də ruslar. O Gruz Dvestləri çox gedərsə Rusiya, bu artıq çox ciddi təsir eləyəcək. Bəli, Rusiya o qədər çox ictimaiyyətin, yəni o itki hərbi itkiləri qəbul eləmək məsələn, biz üçün Krımda Rusiya ictimaiyyəti Putinin arxasındaydı. Hətta müharibə əsaslandırması var idi ki, Krım bizim torpağımız olub. 54-cü ilə xoşluğu verib Ukraynaya. Amma bunu indi əsaslandırmaq, böyük müharibəni əsaslandırmaq. Lokal müharibəni əsaslandıra bilərlər. Donbasdakını əsaslandırır ki, yəni yerli əhalidir, Ukraynalara təzyiq edir, bu da müqavimət göstərir. Məsələn, bax, mən sizə... Gürcüstanda ciddi itki olmadı, Suriyada itkilər yoxdur. Bildiyim qədər, yəni ki, nə Odessa'da, nə də ki, Xarkovda, əhali arasında Rusiyaya meyillik güclü deyil. Yəni ciddi şəkildə müəyyən qədər var, amma abartıldığı qədər deyil. Abartıldığı deyil. Yəni heç vaxt Rusiya çox çalışıb Odessa-da. Məsələn bizdə də çoxları mən onu yazmışdım. Elə hamı deyir ki, Ukrayna yarısı rusdur. Yox. Şərqi Ukrayna rusdur. Belə deyil axı. Yox, Ukraynada xeyli ruslar var ki, mən keçən dəfə misal çəkdim. Məsələn Latviyada, Litvada da ruslar yaşayır ki, onlar Rus dilində danışırlar, Rus əslində Rus deyirlər. Amma müəyyən sayda ruslaşmış Ukraynalı var. Amma özləri, amma Ukraynanın, Rusiya, Latviyanın, Litvanın perspektivini, sosial həyatını, iqtisadi həyatını, mühitini, siyasi həyatını, hətta hüquqi mühitini Rusiyaya müqayisədə daha üstün görürlər. Daha əlverişli görürlər. Ukrayna millətçiləri içərisində kifayət qədər Rus dilli insan, hətta Rus milliyyəsi Rus olanlar da var. Məsələn, Biletski. Ən radikal Azov batalyonu komandiri, rusdur etnik. Ümumiyyətlə, mən sizə bir söz deyim. Ukraynada demək olar ki, yəni bu Xarkov və Odessa kimi şəhərlər çox urbanistik həyat tərzi olan, mədəni və yerli demokratik seçki mühiti olan bir... Bu, məsələn, Rusiyanın heç bir yerində rast gələ bilməzsiniz. Yəni, belə bir imkanı rus dilli olsun, Ukrayna dilli olsun qoyub, Rusiyaya inteqrasiya etmək, Rusiyaya birləşmək ağıllarından da keçirilir. Həm də baxırlar ki, məsələn, Donetsk, Luqansk nə günə qaldı? Ona görə də müqavimət olacaq. Yəni, və ya Krım nə günə? Donetsk kimi olmaq istəmirlər. Yəni, məsələn, bir növ bu Suxumi ilə Batumi müqayisəsi gedir Gürcüstandakı. Batumi inkişaf elədi, amma Suxumi bu Rusiyanın tabeciliyində qaldığı üçün bu separatçı region tamam inkişafdan qaldı. Eləcə də məsələn, Donetsk, Luqansk. Qonşuluqdakı, məsələn, Mariupol nisbətən, indi düzdür, Ukraynada da vəziyyət yaxşı deyil, amma nisbətən Mariupolda vəziyyət daha yaxşıdır, əmin-amanlıq var, sakitçilik var, indi müəyyən bir iş var, güc var, amma Donetsk xaraba qalıb. Bu baxımdan da, yəni, hətta Ukraynanın şərqindəki yəni, Rusiya meyilli əhali üçün də cazibə mərkəzi olmadı Donbas. Bizim yəni, bu baxımdan Rusiyanın işi orada kifayət qədər çətindir. Ona görə bu yəni, müzakirəmizin bu fəslini də bağlamağa məcburam, amma sizin bu fikriniz belədir ki, hər halda Rusiya geri çəkilə bilməyəcək. Nəsə olacaq. Mənə elə gəlir ki, nəsə ilə bağlı ehtimalın yəni budur ki, indi çox intensiv diplomatik danışıqlar gedir. Hansısa bir sənəd ortaya çıxa bilər. Hansısa bir sənəd. Və həm Putin öz sifətini qorumaya bilər. Və Rusiya bunu bir qələbə kimi təqdim edə bilər. Ölkəyə təqdim edə bilər. Eyni zamanda, hərçənd ki, Biden administrasiyasının hal-hazırda da güzəşdə görmürəm. Yəni, onlar çox belə maksimalist yanaşırlar. Eyni zamanda John Britaniya yəni baş naziri. Amma Varis Macron sonrası. Və digər Avropa Birliyi ölkələrinin görürsünüz. Onlar Ukraynanı bir güzəştə sövdələmək istəyirlər. Nəsə bir nəsənin mən bir sənəd olaraq ortaya çıxıb imzalar atılıb sanki amma bir Ukrayna qeyri-rəsmi məlumata görə Macronun təklifini qəbul eləməyib. Və dünən də bunu da deyim tamamlayaq. Yəni Berlində Normandiya formatı çərçivəsində liderlərin müşavirlərinin görüşü olub və 9 saat danışıqlar olub. Və hər hansı razılıq əldə olunmayıb. Amma yəni Rusiya burada nə eləyib kənara çəkilə bilər? O da mümkündür ki, bu həmin o işğal olunmuş o separatçı regionları
ilhaq edə bilər və yaxud da onların müstəqilliyini tanıya bilər. Necə ki Osetiyanı və Abxaziyanı tanınsa, onları müstəqil dövlət kimi tanıyıb bu cürdə çəkilmək, yəni müharibəyə getmədən bu cürdə sanki qələbə ilə bu vəziyyətdən çıxmaq variantı məncə var. Şahin bəy, təşəkkür edirik. Əfsus olsun ki, bizə ayrılan vaxtımız sona çatır. Studiyamıza qonağını da təşəkkür edirəm gəldiyi üçün, dəyərli fikirlərini paylaşdığı üçün. Sağ ol. Dəyərli izləyicilərimiz, bugün biz sizinlə ölkədə gündəmdə olan yeni media haqqında qanunu hörmətli akademikimiz Ramiz Mehdiyev haqqındakı ətrafındakı qalmaqalı və dünyada danışılan Ukrayna krizisini danışmağa çalışdıq. Ümid edirik ki, gələn həftə bu saatlarda verilişimiz efirə getdiyi anlarda Ukraynada hər hansı bir müharibə çıxmaz. Və bəlkə də Erdoğanın vasitəçiliyinə Rusiya müəyyən nisbət adımlar ataraq bu gərginliyi azaldır. Amma bu sadəcə bir ehtimaldır. Özünüzdə müayət olun. Gələn həftə görüşmək üzrə. Sağ olun.